Məsəl üçün elə bir nüans ola bilərmi ki, məsəl üçün yükü biz sizdə əvvəlcədən biz eləməsəydik bunu, bu yük, yəni o boyda yükü qəbul edə bilməzdik də belə baxanda. Yəni o yol olmalıdır ki, birincisi, sonra o daşınmalarda başlasın getməyə. Yəni hal-hazırda bax indi biz indi Ələti deyirik də, indi Ələt ən böyüklərindən biridir. Orada inkişaf nə gedir? Gələcəkdə nə planlayırlar orada? Nə boyda artacaqdı onun həcmi? Ümumi elan olunmuş layihələr var, amma korrektlər olunacaq. Bunun da obyektiv səbəbləri var. Elan olunmuş layihələr ikinci faza üzrə 25 milyon ton yük, 500 min TEU konteyner. Amma bölgəmizdə baş verən hadisələr prosesləri biraz dəyişir. Sürətləndirir. Yəni sürətləndirir. Bəzi məqamlarda prioritetləri dəyişir. Yüklər hansı yükə uyğun olaraq hansı layihəni daha sürətli icra etmək olar, bunu düşünürəm ki, prioritetlər dəyişə bilər. Hal-hazırda Ələt limanına məsələn son illərin trendləri səpkili yüklər artırdı. Yəni gübrə məhsulu artırdı. Bunun üçün gübrə terminalı tikildi. Bundan sonraki hədəflərdən biri taxıl terminalını tikməkdir. Bu həmçində Ələtin, qitənin qida təhlükəsizliyindəki rolunu qabardır. Əslində bir tərəfdən gəliri bir qırağa qoyaq, yəni siyasi gücü çox böyükdür. Bu dəqiqə baş verən hadisələr fonunda bunların əhəmiyyətini qabardıq. Hörmüz boğazında dünyanın 30% gübrəsi oradan gedir. Və orada o gübrənin çıxmaması dünyada gübrə məhsuluna ehtiyacı artırır. Mövcud olan həm qiyməti artır, həm də ona maraq artır. Yəni bizdə tək Azərbaycanın gübrəsi deyil. Burada Türkmənistanda, Qazaxstanda, Özbəkistanda, yəni Mərkəzi Asiyadan gələn axını və tək Azərbaycan, Cənubi Qafqaz yox, həmçində Mərkəzi Asiya ölkələrinin də dəhliz ölkələrinin dünyanın istehlak zəncirində rolu artır. Qida təhlükəsizliyində rolu artır. Digər mövzu enerji daşıyıcılarıdır. Neft məhsullarıdır. Yenə də Hörmüz boğazına baxaq. Burada bloklanandan sonra düzdür, həcmlər həddən artıq böyükdür və əsas alıcılardan biri Hindistandır, Çindir, birinci Çindir, sonra Hindistandır və sonra Avropa ölkələridir. Şaxələndirmə yönündə onlar da qərar verir. Məsələn, son məlumatlardan biri İrandan dəmir yolu ilə Mərkəzi Asiyanı keçməklə Çinə neft məhsullarının daşınması xəbəri getdi. Düzdür, həcmlər hiss olunan dərəcədə aşağıdır. Yəni dənizdən daha çox daşıma olur. Amma bu Mərkəzi Asiya ölkələrinin neftlə zəngin olan ölkələrin də əhəmiyyətini artırır. Onlar da hardan daşıya bilər? Bunu daşıya bilər Azərbaycan üzərindən. Həm Səngəçal terminalından, həmçində dəmir yolu üzərindən yenə də üzü həm Qara dənizə, həm də ki, deyək Bakı-Tbilisi qarşısından Türkiyə istiqamətinə və Avropaya. Yəni bu mənada bu bölgədə yolların əhəmiyyəti 1-ə 5 artıb. Və bu yollarla daşınan məhsulların da əhəmiyyəti fərqli qitələr üçün, fərqli ölkələr üçün tamam müstəsna bir əhəmiyyətə sahibdir. Düşünürəm ki, bu mənada biz zamanında qurduğumuz infrastrukturun bugün əhəmiyyətini daha çox hiss edirik.